Salam dostlar, Temu bağlamalarımı sizinlə bölüşürəm. Bu sifarişimə 42 manat pul ödəmişdim. Bir neçə case sifariş verdim özümə, daha çox açıq tonlarda. Daha çox bəyəndiyim bu kəpənəkli oldu. Çox gözəldir. Həm özüm üçün, həm də ailəm üçün caseləri Temudan sifariş verirəm. Çünki keyfiyyətləri çox yaxşı olur. Qiymətləri isə Bakıdakı mağazalarla müqayisədə çox münasib olur. Bir tək sadə, şəffaf olan кейsə 6 manat pul ödəmişdim. Çalışıram kanalımda tez-tez videolar paylaşım. Dünən kanalımda shorts videosu paylaşmışdım və səhər oyanıb görürəm ki, kommentlər bildiriblər. Bir neçə bəy mənim xarici görünüşüm barədə tənqid tipli komment bildirib və bu çox üzücüdür ki, mənim videom yaxşı kütlənin qarşısına çıxmayıb. Sadəcə başa düşə bilmirəm ki, bunu xanıma necə demək olar. Çox istərdim ki, bu videonun altından kommentlərdə bildirəsiniz, hansı tipli videolar çəksəm sizə daha çox maraqlı olar. Öncəki kanalımda coverlar çəkirdim, gitarı da ifa edirdim, mahnı oxuyurdum. Amma təəssüflər olsun ki, baxış sayı toplamadığına görə motivasiyam öldü və silmək qərarına gəldim. İndi daha çox unboxing, get ready with me, lifestyle videoları daha çox baxış sayı toplayır. Amma sizin üçün bəzən shortslarda coverlər bölüşəcəm. Əgər videonu bəyəndinizsə, like qoymağı və mənə dəstək üçün abunə olmağı unutmayın. Çox sağ olun.